Bakı metropolitenində sərnişin axınının tənzimlənməsi, qatarların hərəkət intervalının optimallaşdırılması və ümumi xidmət keyfiyyətinin artırılması məqsədi ilə xəttlərin ayrılması istiqamətində kompleks tədbirlərə başlanılıb. Today Press xəbər verir ki, bu barədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti məlumat yayıb. Hazırda metropoliten şəbəkəsində 3 xətt fəaliyyət göstərir: qırmızı, yaşıl və bənövşəyi. Onlardan yalnız bənövşəyi xətt tam müstəqil rejimdə çalışır. Qırmızı və yaşıl xəttlər isə 28 may stansiyasında kəsişərək birgə infrastrukturdan istifadə edirlər. Bunun nəticəsində qırmızı və yaşıl xətt üzrə hərəkət edən qatarlar yalnız növbəli şəkildə, ən yaxşı halda 4 dəqiqəlik intervalla platformaya daxil ola bilir. Onların birgə istifadə etdiyi hissədə isə interval 2 dəqiqəyədək azalır. Bu vəziyyət xüsusilə 4 dəqiqəlik intervalda işləyən stansiyalarda, platformalarda sıxlığın artmasına və gözləmə müddətlərinin uzanmasına səbəb olur. Mövcud şəraitdə problemin əsaslı və uzunmüddətli həlli yaşıl və qırmızı xəttlərin bir-birindən tam şəkildə ayrılması və hər birinin müstəqil fəaliyyət rejiminə keçməsidir. Bu məqsədlə ilk olaraq Dərnəgül elektrik deposunun tikintisinə start verilib. Bu depo yaşıl xəttin müstəqil texniki təminatını, digər xəttlərdən tam ayrılaraq müstəqil fəaliyyət göstərməsini və qatarların gecələməsini təmin edəcək. Depo tikintisinin birinci mərhələsi başa çatdıqdan sonra növbəti əsas mərhələyə Cəfər Cabbarlı və Nizami stansiyalarını birləşdirəcək yeni tunelin tikintisinə start veriləcək. 1976-cı ildən fəaliyyət göstərən mövcud tunel modifikasiya olunacaq. Əlavə 200 metrlik yeni tunel tikilərək Nizami stansiyasını birbaşa Cəfər Cabbarlı stansiyası ilə birləşdirəcək. Bununla da yaşıl xətt müstəqil şəkildə işləməyə başlayacaq. Birləşmə tunelinin tikintisi mürəkkəb geoloji şəraitdə həyata keçiriləcəyindən yerli və beynəlxalq mühəndislərin ilkin qiymətləndirilmələrinə əsasən işlərin təxminən 10-11 ay davam edəcəyi proqnozlaşdırılır. İşlərin təhlükəsiz, keyfiyyətli və mümkün qədər qısa müddətdə başa çatdırılması üçün bütün texniki resurslar səfərbər ediləcək. Bundan başqa layihə çərçivəsində bu işlərə paralel şəkildə sərnişinlərin rahat keçidi üçün 28 may və Cəfər Cabbarlı stansiyalarını birləşdirəcək əlavə keçid tunelinin tikintisi də planlaşdırılır. Xəttlərin ayrılması layihəsinin əsas mərhələsi olan yeni tunelin tikintisinə 2025-ci ilin sonunda başlanması nəzərdə tutulub. Məhz bu tarixdən etibarən sərnişinlərin səfərlərində müəyyən dəyişikliklər baş verəcəkdir. Tikinti müddətində Nizami stansiyası yaşıl xətt üzrə müvəqqəti son dayanacaq olacaq və bu səbəbdən Dərnəgül istiqamətindən gələn sərnişinlər Nizami stansiyasında metronu tərk edərək qırmızı xətti keçmək üçün alternativ ictimai nəqliyyatdan istifadə etməli olacaqlar. Həzi Aslanov istiqamətindən gələn sərnişinlər isə 28 may stansiyasında metronu tərk edərək yaşıl xəttə keçmək üçün eyni qaydada alternativ ictimai nəqliyyatdan istifadə etməli olacaqlar. İçəri şəhər 28 may Həzi Aslanov xətti üzrə qatarların hərəkəti əvvəlki qaydada davam edəcək və bu istiqamətdə heç bir məhdudiyyət gözlənilmir. Əksinə, bu marşrutda intervalların daha da qısaldılması və xidmətin daha stabil həyata keçirilməsi planlaşdırılır. Sərnişinlərin minimum narahatlıqla bu dövrü keçməsi üçün Bakı metropoliteni və aidiyyatı dövlət qurumları birgə fəaliyyət göstərəcək. Hazırda ekspres avtobus marşrutlarının təşkili istiqamətində hazırlıq işləri aparılır və bu barədə ictimaiyyətə vaxtında məlumat veriləcək. Əlbəttə ki, bu keçid dövrü sərnişinlər üçün müəyyən dərəcədə narahatlıq yarada bilər. Lakin nəzərə almaq lazımdır ki, bu gələcəkdə daha sürətli, daha sıx qrafiklə və rahat şəkildə hərəkət edən metro xəttlərinə keçid üçün zəruri mərhələdir. Görüləcək işlərin nəticəsində platformalarda sərnişin sıxlığı azalacaq və gözləmə müddəti qısalacaq. Bildiyiniz kimi, bugün 28 may stansiyasında həm içəri şəhər, həm də Dərnəgül istiqamətinə gedən qatarlara eyni platformada növbəli şəkildə minik həyata keçirilir. Bu isə sərnişin axınının bir-birinə mane olması, platformada sıxlıq və nizamsızlıq kimi problemlərə səbəb olur. Xəttlərin ayrılması ilə bu xaotik vəziyyət aradan qalxacaq və bununla da 28 may stansiyasından yalnız içəri şəhər və Həzi Aslanov istiqamətinə, Cəfər Cabbarlı stansiyasından isə yalnız Dərnəgül və Xətai istiqamətinə gedən qatarlara minik mümkün olacaq. Əgər sərnişinin son dayanacağı hazırda olduğu xətt üzrə
yerləşmirsə, o zaman 28 may və Cəfərgəh barılı stansiyaları arasında keçid edərək digər xəttdə səfərini rahatlıqla davam etdirə bilər. Bu, qatarlara minik prosesini daha rahat və dinamik edərək platformada gözləməni nizamlı və təhlükəsiz hala gətirəcək. Bununla yanaşı, xəttlərin ayrılması sayəsində qatarlararası interval da mərhələli şəkildə azalacaqdır. Eyni zamanda bu addımlar metronun illik sərnişin daşıma qabiliyyətini 16 milyon nəfərədək artıraraq şəhərin yerüstü nəqliyyat yükünün azaldılmasına və dayanıqlı inkişafına mühüm töhfə verəcək. Bakı metropoliteni bu mühüm mərhələnin mümkün qədər operativ şəkildə həyata keçirilməsi üçün bütün imkanlarını səfərbər edir. Sərgilənəcək anlayışa görə sərnişinlərə və ictimaiyyətə təşəkkürünü bildirir. Namiq Abbasov, Today Press.